etmem. Altıncı sualda mənim gözümə çarpan since var. Since'in qaydası necədir? Baxın, since'dən sonra gəlirdi past simple. Düzdür mü? Yəni keçmiş sadə zaman. Since'dən əvvəl gəlirdi perfect zamanlar. Yəni bitmiş zamanlar. Uşaqlar, since'dən sonra ancaq keçmiş sadə gəlir. Since'dən əvvəl bitmiş olur. Since'dən əvvəl mütləq nə olmalıdır? Bitmiş olmalıdır. İndi since'dən əvvəl bitmiş olmalıdırsa, S'de had worked keçmiş bitmişdi. Y'de has worked indiki bitmişdi. Təbii ki, bura keçmiş zamandadırsa, bura keçmiş zamandadırsa, bura hansı bitmiş olmalıdır? Olmalıdır, keçmiş bitmiş. Yəni had worked C variantı. Kimin sualları varsa sonda saxlayır inşallah. Sonda verər suallarını. Yaxşı. Yəni since'in bir de deyirəm. Standart qaydası var. Since'dən sonra gəlir ancaq keçmiş sadə zaman. Since'dən əvvəl gəlir bitmiş zaman. Since'den əvvəl bitmiş zaman gəlirsə, had worked in, keçmiş bitmişdi, has worked indiki bitmişdi. Bura keçmiş zaman olduğu üçün avtomatik bir olmalı nə? Keçmiş bitmiş, yəni C variantı. Yedinci sualda. Mən təxirə salmalı oldum səyahətimi Bakıya bir həftə əvvəl. Çünki təxirə salmalı olubsa, deməli, nəsə mənfi bir hadisə baş verir. Düzdür mü uşaqlar? Çünki o ölkəni və onun memarlığını sevdim. Təbii ki, səhvdir. Çünki uçuşda problem yox idi. Onda nəyə görə təxirə salım? Çünki uşaqların istərdi ora dərhal getmək. Təbii ki, olmaz. Yoldaşım yaralandığı bir qəza keçirdi. Avariyaya düşdü. Cavab D variantı. Buna görə təxirə saldı. Mən təxirə salmalı oldum. Buna görə dostlarım rezerv etdi oteli. Mənim ailəm üçün orada. Təbii ki, təxirə saldımsa oteli rezerv yox. Nə edərəm? Tərk edərəm. Yəni, daha doğrusu cancel edərəm. Rezerve. Book'un rezerv etmək mənası var. Burada da bu mənanı vermişim. D variantı. Sonra 8-ci sualda baxırıq nəyə? The prices were decreased. Qiymətlər azaldıldı. Deyir ki, passive voice-da olan düzgün cümləni seçin. Passive voice-un düzəlmə qaydası necədir? To be üstəgəl participle to, yəni verb 3 fiilinin 3-cü forması. İndi baxıram, to be üstəgəl verb 3 var mı? Var. Qiymətlər azaldıldı. Kəskin şəkildə bu yaxınlarda bir düzdür, məçhul növdür. Sonra mən demişdim ki, sual cümləsində işarə əvəzliyi varsa baxırıq nəyə? İşarə əvəzliyi ilə ismin ortasında təyin edici var mı? İşarə əvəzliyi ismin ortasında təyin edici varsa, yəni article varsa, bu məçhul növ deyil. Məsələn, is that the boy invited? Bu məçhul növ deyil. Nəyə görə? Çünki bu cümləni suala çevirən, təsdiqə çevirən cümlə belə olur. Bax, that boy is invited. O oğlan dəvət edildi. Daha doğrusu, that is the boy. O oğlandır. That is the boy. Suala çevir, təsdiqə çevirəm de. Ama indi belə bir şey deyim de. Mesela işarə əvəzində ismin ortasında təyin edici yoxdursa, o məçhul növdür. Is that boy invited? Bu məçhul növdür. Is that the boy invited? Bu məçhul növ deyil. Article varsa deyil. Silin geçsin. Üçdə. Size mən belə bir qeyd yazdırmışdım ki, to be ifadəli məçhul növdə işlənmir. To be exhausted, to be afraid, to be located. Həm də to be-nin formasından sonra verb fail gəlməli deyil mi? Exhausted nədir? Sifətdir. Tükənmiş, yorulmuş. Yəni fail deyil. Üçdə səhvdir. Normalda zeri zera tipli cümlələr məçhul növdə işlənmir. Biz demişdik ki, zeri zera tipli cümlələrə nisbi əvəzlik əlavə etməklə, nisbi əvəz, yəni which, who, that əlavə etməklə onu məçhul növdə yazmaq olar. Qərarlar hansı ki qəbul edildi, qərarlar qəbul edildi. Baba bu hissə məçhuldur. Belə olsa, baba bu hissə yoxdursa bu məçhul deyil. Is there any decision made by MOS? Bak burada buranı silirəm. Belə deyək də. Bura yoxdursa məçhul deyil. Ama zeri zeradan nisbə vəzlik varsa, yəni which, who, that varsa, artıq o avtomatik nədir? Məçhul deyil. Yəni 400. Bir də düzüydü. 5-də də sizə qeyd yazdırmışdım ki, bitmiş davam edici zamanlar məçhul növdə işlənmir. Bitmiş davam edici zamanlar eynəmir. Məçhul növdə işlənmir. 5 onu görsək. 1, 4, A variantı. 9. Bax, eyni belə bir sual modeldə var idi uşaqlar. Bizim bu model testimizdə var idi. Demin çıxardığı. Artıq növbəti illərdən, inşallah növbəti dəfələrdən model tərtibatına mən yığacağım sualları. Ona görə tam şəkildə, yəni ona uyğun sınaqları işləyəcək. Narahat olmayın. Əvəzliklə bağlı sualda baxın cümlənin xəbərinə. Xəbər necədir boz? Xəbər təkdədir. Birinci yadda saxlayın ki, bozdan sonra cəm isim gəlir. Xəbər də həmişə cəmli olur. Bozun xəbəri həmişə cəmli olur. Bir getdi. All
Bir de ki Sam. Bunlarda iki başlıdır. Xəbər həm cəmdə ola bilər, həm təkdə ola bilər. O da nədən asılıdır? İsimdən asılıdır. Əgər oldan Sam'dan sonra cəm isim gəlirsə, xəbər cəmdə olmalıdır. Amma xəbər təkdə daxı. Ona görə 3 ilə 5 ilə çıxdım. Qaldı bir dənə nə? İç neyzə? Baxın. One, each, every, eyzə, neyzə, another, none. Bunların xəbəri standart təkdə olur. Standart təkdə olur. 2, bir də 4. B variantı. Din bunu necə vermişdi? Bu dünən çıxarılan modeldə. Baxın, yazmışdı ki, birdə boz, ikidə ol, üçdə sam, dörddə everybody törəmə, beşdə nobody. İndi nöqtələrdən sonra da off var idi. Bax, eyni belə bir cümlədir. Nöqtədən sonra off varsa, biz demişdik ki, törəmədən sonra off gəlmir də. Nobody off, everybody off deyə bir şey yoxdur. Törəmədən sonra off gəlməz. Xəbər də cəmdə idi. Boz, ol, bir də sam. 1, 2, 3 cavab çıxdı. Belə asan bir sual. Burada cavab nədir? Xəbər təkdə olduğu üçün içdən neysə. 10-cu sualda. Deyir ki, verilən cümləyə, verilən cümlə ilə eyni mənaya gələn cümləni tap. Yetişkin insanlar daha az gülürlər uşaqlardan. Yəqin ki, ona görə də ki, onlar daha az oynayırlar. Yəni, ya oyun falan, bunlar nəzər tutur. Aktivitələr nəzər tutur. Uşaqların elədiyi aktivitələr daha az elədikləri üçün uşaqlardan daha az gülürlər. İndi, baxın, eyni mənaya gələn cümləni deyirsə, birə-bir eyni şeyi tapmaq lazımdır. Məsələn, A variantı deyir ki, yetişkin insanlardan fərqli olaraq uşaqlar daha çox gülürlər. Düzdür, uşaqlar daha çox gülə bilər. Lakin bunu şərtdəki cümlədə demir axı. Şərtdəki cümlədə deyir nədir? Uşaqların az gülməsidir. Daha doğrusu, yetişkin insandan az gülməsidir. Ona görə A variantı səhvdir. B variantı. Baxın, sinsin görə mənası var. Bunu sizə demişdim. Sinsin görə, çünki mənası da dimin gətirib modelindəki sualda var idi. Sinsin görə mənasını din bizdən qrammatikada soruşmayacaq. Nədə soruşacaq? Tərcümə testlərində, logical dəmətində və s. Yetişkin insanların az vaxtı olduğuna görə, söhbət baxıram şərtdə, vaxtdan söhbət gedirmi? Yox, B-də getdi. S-yə baxıram, fərq etməzdir, yetişkin insanlar nə qədər oynayır oynasın. Onlar deyir, gülə bilməzlər uşaqlardan daha çox. Uşaqlardan az gülürlər, amma onlar yəni, elə bir şey demir axı, çünki deyir, onlar az oynayırlar. Nə qədər oynayır oynasın demir, onlar az oynayırlar deyir. Yəni, nə qədər oynayır oynasın o deməkdir ki, bunlar çox da oynasalar, az da oynasalar. Elə demir axı. Sələ getdi. Elə görünür ki, yetişkin insanlar, kim ki gülmürlər çox, çox gülməyən yetişkin insanlar, oynamayıblar çox, uşaqlarla onlar cavan olanda, yəni balaca olanda, şərtdə belə bir şey demir, onların cavan olmağı və yaxud da balaca uşaqlarla oynamağına ait bir şey demir. Cavab Y variantıdır. Səbəb, niyə ki yetişkin insanlar az gülürlər uşaqlardan? Ona görədir ki, ola bilsin ki, ona görədir ki, onlar daha az oynayırlar. Baxın, might ola bilsin ki, probably ola bilsin ki. Because səbəb bildirir, reason səbəb bildirir. Yəni, həmişə bir dənə açar sözü tapın, o açar sözü uyğun işləmək lazımdır. Cavabı yiyə var ya. Mətnə baxırıq uşaqlar. Və mətnindən belə bir şey deyim sizə. Birinci, 11-ci sualda recreation əyləncə. Birinci mətni belə eləyək, görəkdə. 2010-un qəbul mətnidir bu arada, bunu deyim. 11-ci sualda baxalım. Recreation əyləncə, relaxation əyləncə. B variantı verilən sözün deyir, yaxın mənaya gələn, yəni sinonimini tapmağımı istəyir bizdən. 12-ci sualda. Hansı deyir, milli parkda edilən əyləncə növlərinə daxil deyil. Baxın, burada sayır hamısını bir-bir. Balıq tutmaqdır, dağıdır maşmaqdır, dağa çıxmaqdır, mountain bike, have picnics. Amma nəyin adını çəkmir? Shopping at fancy stories. Onun adını çəkmir. Yəni, cavab nədir? 12-də C variantıdır. 11-də B variantı. Yaxşı. 13-cü sualda baxın, burada belə bir cümlə var 13-də. Deyir ki, keeping animals as pets. Deyir ki, evcil heyvan saxlamaq is the most popular hobby. Ən məşhur hobbidir. Deyir. In the United States, Birləşmiş Ştatlarda ən məşhur hobbidir. Yəni, ən məşhur hobbi nə deməkdir? Əksər amerikalılar bunu edirlər. Etdikləri bir şeydir. Yəni, pet. Evcil heyvan saxlamaq. 13-cü cavabı petdir. Daha sonra 14-cü sualda baxın, burada belə bir cümlə var. Deyir ki, bəzi insanlar keçirirlər daha çox vaxtını hobilərində, işlərindən, yəni işlər, hobilərində, işlərindən daha çox vaxt keçirirlər. Lakin 14-ün Y variantında bizə deyilir ki, bəzi insanlar
işlerinde daha çox vaxt keçirlər hobilərindən. Yəni belli cümlənin əksini deyir. Təbii ki, Y variantı səhvdir. Məndən də şərtdən nə istəyir? Choose a wrong statement. Səhv fikri istəyir. 13-də bütün Amerikalıların ortaq bir hobisi nədir? A pet, evcil heyvan saxlamaq. B variantı. 15-də hansı deyir hobi kimi qeyd edilə bilməz? Parka getmək hobidir. Evcil heyvan saxlamaq, rəsim çəkmək, istirahət yeri, amma işə getmək hobi deyil. Yəni mətnə görə hobi deyil təbii ki. Məsələn, mənim üçün hobi işə getmək. Lakin mətnə görə hobi kimi qeyd olunmur. Davam edirik. İkinci mətndə o qədər mürəkkəb bir mətn deyil. Məsələn, 16-cı sualda səhv fikri seçməyimizi istəyir. Səhv fikri burada C variantıdır. Çünki deyir, battlefields of the World War II can be explored in the parks. İkinci dünya müharibəsinin deyir, ərazisidir, yəni döyüş ərazisi, müharibənin olduğu döyüş ərazisi. Parkda araşdırıla bilər, yəni tədqiq edilə bilər. Lakin bizim mətnimizdə nə deyir? Bizim mətnimizdə deyir ki, tədqiqat aparlar harda? Amerika vətəndaş müharibəsinin olduğu döyüş ərazisində tədqiqat aparırlar. Aydındır? Daha sonra 17-ci sualda hansının cevabı yoxdur? Burada mən 2 yazmışam. Yəni ki, mənim səhvi düşübdür çapsa. Hansının cevabı yoxdur deyir. Milli park xidmətinin əsası nə vaxt qoyulubdur? Bunun cevabı yoxdur. Mətnində ümumiyyətlə nədən söhbət getmir? Vaxtdan söhbət getmir. Milli park xidmətinin əsas vəzifəsi nədir? Əsas vəzifəsi odur ki, yəni Amerikada yerləşən bütün parkları qorumaq, nəzarət altında saxlamaq. Bunun cevabı var. Məndən cevabı olmayan istəyir. Hansı park ən məşhur parkdır? Orada adını çəkir. Baxın, 3-cü sualın C variantında bunu deyir. The Great Smoky Mountains parkı orada ən məşhur parkdır. Ona görə 3-ün də cavabı var. 3-dən 2 səhvdir. Hansı fəsildə də insanlar oranı ziyaret edirlər? Əslində il boyu ziyaret edirlər. Yəni annual, illik ziyaret edirlər. Yəni çox ziyaret edirlər. Amma hansı fəsil olduğunu adını çəkmir. Həm də annual illik deyəndə o ən məşhur parkı ziyaret edirlər oran illik. Lakin hansı fəsil olduğu yəni bilinmir. Fəslin adı çəkilmir. Dördüncü cavabı yoxdur. Hansı məşğuliyyətləri ziyarətçilər edə bilər parkda? Yəni, nəyə məşğul ola bilərlər? Orada deyir ki, river rafting, climbing mountains. Daha sonra bir-iki dənəsinin adını çəkir. Səhv etməmsə, take a photo with animals və s. heyvanlarla şəkil çəkdirmək və s. 1-4 A variantı. Üçüncü sualda düzgün fikri seçin deyir. Bütün parklar deyir, səssizdir. Mətnində deyir ki, not all parks are noiseless. Bütün parklar səssiz deyil. Yalnız könüllülər deyil işləyə bilər milli park xidməti üçün. Mətnin ən bir cümləsində könüllülər. Bir də outsiders against, yəni kənar qüvvələr də deyil. Həmçinin işə gələ bilər. Bu da B-də səhvdir. The Great Smoky Mountains National Park is visited most yearly. Set variantı düzdür. Yəni ən məşhur park olan bu parkda illik ziyaret edilir. Mətnində annual deyir. İllik. Burada most, burada yearly. Yəni C-də problem yoxdur. D-də manage, yəni milli parklar sisteminin idarə etdiyi ərazilərdir. Are not historic, tarixi deyil. Əksinə. Mətnə baxsaq, burada deyir ki, hətta şəhərin mərkəzində deyir ki, bax elə yerlər var ki, bax historic sites in the middle of the busy city. Şəhərin deyir məşğul yerlərində, yəni izdihamlı çoxlu yerlərində bəzi ərazilər historic sites, yəni tarixi yerlərdir. Buna cavabı var. Məndə amma deyir ki, tarixi yerlər deyil. Y variantı 32,000 people, 32,000 insan işləyir. 32,000 deyil, səhv etmirəmsə 22,000 könüllü var idi orada. Səhv etmirəmsə 22,000 people. 4-də cümləni tamamlayaq deyir. Çox da vaxt itirməyək. The National Park Service, Milli Park Sisteminin əsası nədir? Yəni, əsas vəzifəsi nədir? Heç kimin kömək olmadan parkların qayğısına qalmaq. Əslində, bunlara könüllülər kömək edir. Ona görə A variantı səhvdir. 220,000 deyil. Səhv etməmsə 22,000-dir və yaxud da başqa bir rəqəmdir. Amma hələ ki 220, yəni 200 neçəsə minlərə gedib çatmayıbdı. B variantı səhvdir. Milli parklar xidmətində deyir, qayğısına qalan insanların kim ki oranı ziyarət edir. İnsanlara kömək eləyir ki oradan zövq alsınlar. Amma əsas parkın və heyvanların qayğısına qalır. Ona görə C variantı da səhvdir. Könüllülər tərəfindən onlara kömək edilir. D variantı düzdür. Dünyadakı bütün parkları qoruyur yox. Yalnız Amerikadakı parkları, neyini Amerika'daki parkları koruyor. Yaxşı, devam edelim. Assist yardım etmek, help nədir? Help də yardım etməkdir. Manage idarə etmək, refuse imtina etmək, obtain əldə etmək, detect aşkara çıxarmaq. Verilən sözün sinonimini bizdən istəyir. 21-ci suala baxırıq.
Aha, geldik negatif sentensine. Negatif sentens modelde var idi. Modelde şu anda negatif sentensine bağlı sual var idi ve yadda saxlayırıq ki, negatif sentensi 100% yani cevabı da olacaktı. İndi inşallah növbəti imtihanda model tipli bir negatif sentensdən sizə sualları göndereceğim. 21-ci sualda. Baxın, harda needn't'ı gördünüzsə, ancaq özündən sonra to-suz sadə fiil gəlir. Burada belə bir şey yazıram. Harda needn't, orada V1. Needn't'dan sonra to-suz sadə fiil gəlməlidir. Əgər fiil yoxdursa, o variant səhv. Məsələn, I needn't go, I needn't have, I needn't obtain. Məsələn, I needn't anybody. Əvəzlik gəlib səhvdir. I needn't money. Səhvdir. Needn't-dan sonra ancaq gəlməlidir nə? Tulsuz fail. Və inkar cümlədə də cümlənin sonunda eyzə gələ bilər həmçinin mənasında. Ona görə bir düz. İkidə, no-dan sonra an other, an the other işlənmir. No-dan sonra article gəlmir. No an other, no the other, no of, no any. Belə bir şey səhvdir. İki getdi. Üçdə iki dən səhv var. Birincisi, has not to. Had not to, have not to. Belə bir birləşmə yoxdur. İkincisi, neyizə heç vaxt cümlənin sonunda gəlməz. Yəni, inkar cümlə heç vaxt neyizə ilə bitməz. Belə gördünüz ki, cümlə neyizə ilə bitməz. O variant səhvdir. Üç getdi. Dörddə, normalda biz demişdik ki, inkardan əvvəl eni gəlmir. Mən sizdən razıyam. Amma istisnada demişdim ki, if ilə başlayan cümlələrdə inkardan əvvəl eni gələ bilər. Sizə sual veriləcək ki, inkardan əvvəl eni nə vaxt gəlir? If ilə başlayan cümlələrdə. İnkardan əvvəl eni gələ bilər. Baxıram, burada if var. Aha, bu cümlənin öz inkarı var. Bu cümlənin öz inkarı var. Dörddə problem yoxdur. Beşdə. Baxın, not only but also cümləni inkara çevirmir. Çevirmir. Yenə deyirəm. Not only but also olan cümlə təsdiq cümlə sayılır. İnkar deyil. Düzgün cümlədir. Amma düzgün inkar cümlə deyil. Nəyə görə? Cümlənin mənasına baxın. O nəyin ki? Ağıllı. Həmçinin gülər üzdür. Yəni, həm ağıllı, həm gülər üzdür. Emi, bu gülər üzdür məydi bu arada. Həm ağıllı, həm gülər üzdür. Boz ənd kimi bir şeydir. Amma inkar deyil. Bu cümlənin inkarı belə olar. Bax, he is neither intelligent nor amiable. Nə ağıllıdır, nə də gülər üzdür. Amma deyir ki, nəyin ki ağıllı, həmçinin gülər üzdür. Yəni, həm ağıllı, həm gülər üzdür. Bu təsdiq cümlədir. İnkar cümlə deyil. 1-dən 4. 22-ci suala baxırıq. 4-dən başlayıram. Ben bu cavabında desene şey yanlışlıq var idi. Yox, 1-4 idi səhv etmirəmsə. Yox, 22-ni deyirəm. Hə, sonda bir 3-də olmalı idi bəli. Sonda bir 3-də əlavə olmalı. 22-də 4-dən başlayıram. Bir parça ət parçası, bir parça ətlə, bir kusok ətlə iç çayın yanına gəlir. Çayın üzərində bir dənə körpü var idi. 2. İt də həmin körpünü keçməyə qərar alır. 8. Körpünü keçərkən aşağı baxır və orada başqa bir dənə it görür. Yəni, suyun üstündə başqa bir dənə it görür. 5. Həmin itin ağzında da eyni şəkildə bir dənə ət parçası var idi. 1. O, öz ət parçasını ağzından yerə salır, yəni suyun üzərinə salır və çalışır ki, digərini götürsün. Yəni, aşağı baxanda gördüyü itin ətini götürsün. 7. Amma deyir, nəsə deyir, əldə etmək əvəzinə, nəsə, o deyir, öz ətini də itirir. 6. Çünki nəyə görə itirir? Onun suda gördüyü nə idi? Özünün güzgü əksi idi. Yəni, özünün təmiz suda, özünün normalda nəyini görürdü? Əksini görürdü. 3. Təbii ki, din bu qədər uzun bir story istifadə eləməz. Amma hər ehtimala qarşı yazdıq ki, yəni, tərcümələr dədir. İnşallah storylərdə işləyəcəyik, onu da göndərəcəm sizə. Mən dil qəbulda storyləri görəsən şeylə atar, yəni qapalı test kimi verər. Yox, Sena, çünki çıxartdığı model kitabçada da demin story ilə bağlı sualı qapalı, açıq sualdaydı. Çox güman ki, açıqda verir. Ona görə də mən də belə açıqda verirəm ki, artıq açıqa öyrəşək deyə. Bildim, mənsə olsun. Buyurun. Jane asked me, Jane məndən soruşdu nəyi? Tamamlıq budaq cümləsidir. Tamamlıq budaq cümləsi birinci qayda odur ki, bəzi feillər var ki, onların sonra zət gəlməz. Ask-dan sonra zət gəlmir. Ask, gəlin feilləri bir dənə təkrar eləyək. Ask, wonder, want to know, sonra yazıram ki, bura nə? Tell, bir də yazıram ki, to be interested in. Dən sonra to be interested
İndən sonra zət bağı var, isə gəlməz. Bunlardan sonra zət gəlməz yazıram. Qaydası kimisə yadından çıxıbsa baxar. Ona görə bir getdi. İki də. İki də problem yox. İki düzdür. Ceyn məndən soruşdu. Görəsən mən düzgün qərar verəcəkdim mi? İki okeydir. Üç də. Why for deyə bir şey yoxdur. Cümlənin sonunda for varsa, for of why yox, nə yazmalısınız? Vote for yazmalısınız. Vote for. Çünki why bərabər nəyə? Why bərabərdir vote for'a. Ona görə üç də getdi. When'dən sonra indiki bitmiş zaman gəlməz. When'dən, what time'dan sonra indiki bitmiş zaman gəlmir. 4'də getdi. 5'də problem yoxdur. Biz demişdik ki, who cümlə imtədası olanda özündən sonra birbaşa xəbərə gələ bilər. Had taken'da cümlə nə idi? Had taken'da cümlənin xəbəridir. Cem məndən soruşdu, kim ehtiyac duyulan pulu götürübdü? 5'də problem yoxdur. 2-5. 24. sual logical'dan bağlı sualdır. Sizə verdiyim sifətlərlə bağlı suallar içindədir. Jack həmişə edir istənilən işi tam vaxtında. O, he is so accurate. Olduqca dəqiqdir. Vaxtında edirsə dəqiqdir. Yəni, bir düzdür. O, elə cazibədardır ki, yəni, olduqca cazibədardır. Hər kəs onunla çalışır, deyil mi? Uzaq durmağa, təbii ki, bu səhvdir. O, çox ehtiyatı tədbirli olduğuna görə, cautious, ehtiyatı tədbirli, olduqca tədbirli olduğuna görə, təhlükəni yerindəcə sezdi. On the spot yerindəcə hazardda təhlükə. Yerindəcə sezdi, düzdü. Hava elə tutqun idi ki, çoxlu insanlar bundan zövq alırlar, düzdü. Yəni, kimsə tutqun havadan zövq ala bilər. Lakin biz ümumi baxmalıyıq. Ümumi baxanda da, yəni, əksər insanlar helə havanı xoşlamadığı üçün 4 səhvdir. Qaldı nə? 1-dən 3. Çoxlu insanlar zövq alırlar. Zövq alırlar, yox, xoşlamırlar. 25 tipli sualda yenə demin çıxardığı dünənki kitabçanın içində var idi uşaqlar. Eyni şəkildə nisbə vəzlik bağlıca və sümayətdən olan bir sualdır. He revealed the main fact. O əsas faktları üzə çıxarır. Hansı ki, onun günahsızlığına kömək eləyəcəkdir. Faktlar cansız isimdir. Biz demişdik ki, cansız isimləri təyin eləyəndə, yəni hansı ki, verilən ismə uyğun bir nisbə vəzlik seçəndə baxıram həmin ismə. Necə isimdir fakt? Cansız. Cansız isimləri nə yazıram? Which. O üzə çıxardığı faktları hansı ki kömək eləyəcəkdir. Seni gətirib yaz. İki də. Jane returned to house. Jane evə qayıtdı. Haradakı o uşaqlığını keçirmişdi. O uşaqlığını keçirdi. Harada? Evdə. House. Amma bütün məkan bildirən isimlər where sualına cavab verməyəni, where nisbə vəzindən təyin olunmur. Nəyə görə? Baxın, iki dənə cümlə yazacağım. House, ev, I bought. Ev mən aldım. House, ev, they live. Onlar yaşayırlar. Uşaqlar, məkan bildirən isimlərdə boşluğun yerinə ver yazmaq üçün boşluqdan sonra gələn cümlə harada haraya sona cavab verməlidir. Harada haraya. Məsələn, baxın, elə şərtdəki cümlənin özündə o uşaqlığını keçiribdir. Harada? Evdə. Onda gətirib ver yazıram. Düzdür, burada adı cavab. Lakin bir dənə aşağıdakı cümləyə baxın. Mən aldım. Nəyi? Evi aldım. Orada house cümlənin tamamlığıdır. Cümlənin yer zərfi deyil. Əgər nöqtədən sonra gələn cümlə nəyi sona cavab verirsə, ora mən ya which yazıram. Ya zət ya da boşluq. Which, zət ya da boşluq. Nəyi sona cavab verirsə. İndi aşağıdakı cümləyə baxıram. Onlar yaşayırlar. Harada? Evdə. O verd. Aha, tamam. O verd. Okeydir. Ama nəyi haranın sona cavab verirsə, məsələn, mən gördüm nəyi otağı. Bu which-dir. Otaq dərs təşkil olunur. Harada otaqdır. O da verd. Aydındır. Üçüncüsünə baxıram. Reason səbəb bildirir. Səbəb bildirən sözlərində why istifadə olunur. Mən izah etdim səbəbi niyə ki dərsə gəlməmişim. Mənim dərsə partiyə gəlməmişdim. Mənim partiyə gəlməmə səbəbi. Səbəb niyə ki partiyə gəlməmişdim. Why. What heç birinə uyğun olmur. How heç birinə uyğun olmur. Belə uşaqlar, qısa qeydlər buydu. 19 fevral inşallah magistr imtihanımızdır. Lakin bizim 19 fevraldan əvvəl 29 yanvarda magistr sınağımız var. İstəyən o sınaqda iştirak edə bilər. İkinci cəhd imtihanı nə vaxtı? Ayın 11-i, neçənci ay? İyun ayı, yəni 6-cı ay. 11 iyunda ikinci cəhd magistr imtihanımızdır. Təbii ki, bizim əsas məqsədimiz bu dəqiqə nədir? Birinci imtihana hazırlaşmaqdır.